Yok, mən növbəti 30 il nəzərdə tutmuram. Nə zaman? Adicə bir dənə deməli misal deyim də sizə. 22-ci ilin 2022-ci ilin deməli yay və payız aylarını Azərbaycan hökumətinin davranışı ilə 23 və indiki vaxtı müqayisə edin. Birbaşa Rusiya-Ukrayna cəbhəsindəki vəziyyətlə bağlıdır. Birbaşa. Orada deməli Ukraynada təşəbbüs olanda burada tamam başlamışlar dəyişməyə. Yadınızda deyil, kütləv aksiyalarda necə başlamışlar tolerant olmağa, hətta icazəsiz aksiyalarda çox tolerant olmağa başlamışlar, eləmi? Birbaşa orayla bağlıdır. İndi yenə də orada vəziyyət sürətlə dəyişən kimi dünyada bütövlükdə sürətlə dəyişəcək. Həm də burada bir məqam var, onu da vurğulayım, sualınız yadındadır. Deməli, Avropa Birliyi Cənubi Qafqazda çox ciddi mövqelər əldə edib əvvəlki zamanlarla fərqli olaraq. Rəsmən Gürcüstan artıq Avropa Birliyinə namizəddir. Bu elə belə məsələ deyil. Bu regionun taleyini dəyişən məsələdir bu. Biz əslində təəssüf ki, Azərbaycanda onu yaşamadıq, hiss eləmədik. Əslində regionun geopolitikasını dəyişən bir hadisədir. Elə belə məsələ deyil. Bu açıq mesaj idi ki, qutardıq artıq. Gürcüstana Rusiya daha əl qoya bilməyəcək. Gürcüstanı bizimdir və axıra qədər müdafiə edəcək. Bilmirəm buna təəssüf eləyim yoxsa təqdir eləyim. Oxşar vəziyyət Ermənistanla da bağlıdır. Ermənistanın faktiki, de facto təhlükəsizliyin Avropa Birliyi götürüb üzərinə pusat. De yuri cuya Rusiyanın müttəfiqidir Ermənistan. Çox paradoksal bir kağız üzərində. Kağız üzərində Rusiyanın müttəfiqidir. Amma de facto deməli Ermənistanın müdafiəsini artıq Avropa Birliyi götürüb üzərinə. Elə. Bu artıq Cənubi Qafqazda vəziyyəti xeyli dəyişir. Artıq biz olduq formal olaraq 2-1-ə, eləmi? Yəni müşahidəçilərini 2 illik müddətə. Bəli, elə o müşahidəçiləri nəzərdə tuturam. Yəni onlar uzun danışmadı. Amma 2-1 də deyil. Axı Azərbaycanı da bir mənalı şəkildə hətta deməli İlham Əliyev arzulasa belə, Putin nə qədər arzulasa belə, Azərbaycanı bir mənalı şəkildə hələ saymaq olmaz Belarus. Nə qədər bunu İlham Əliyev arzulasa da, Putin arzulasa da, hələ bizi də qoyaq bir kənara, Türkiyə faktoru var ortalıqda. Baxın, Türkiyədə, yəqin o barədə də imkan olacaq danışmağa, Türkiyə qərb münasibətlərində böyük bir açılım oldu. Bu, Türkiyə axırıncı belə əlində olan, deyək də, bu mərhələ üçün rıçağını istifadə elədi, artıq İsveçin razılığını verib NATO üzvlüyünə və indi Türkiyə siyasətinin əsas hədəfi o 20 milyard dollarlıq F-16-ları ala bilməkdir. Bu saat Türkiyə onu ala bilməyəcəyi təqdirdə, Türkiyənin regional hərbi gücündə zəifləmə olacaq. Baxın, Türkiyənin özünü biz bu... Yunanistanla geri düşəcək. Bəli, ümumiyyətlə, hərbi baxımdan ciddi problem. Mən qardaş ölkə haqqında təfsilatlı danışmaq istəmirəm. Ciddi problem yaranlar açığı Türkiyə üçün. Ona görə də, Türkiyə siyasətinin bu saat prioriteti bu olacaq ki, o barədə danışmırlar, amma mən əminəm ki, içdən özləri də bilirlər ki, vaxtında o S-400-lərə görə F-35 proqramından çıxmaq səhv olur. Ən azı bu savaşdan sonra yəqin onu özləri başa düşürlər. Səhv o əsl faciədir. Bəli. İndi ikinci səhv olsa, F-16-dan da kənar qalsalar bunlar. F-16-dan. İndi 40 dənə təzə F-16 almaq, 80-ni də modernləşdirib təzə halına salmaq. O F-16 ilə yaxşı silahdır ki, onun elektronikasını dəyişirsən, olur təzə. Deməli, 120 dənə F-16, baxın, 120 dənə təzə F-16 Rusiya-Ukrayna savaşının taleyini həll eləyər. Elədir. İndi Türkiyənin 120 müasir, özü də Ukraynaya ondan verilməyəcək. Ukraynaya köhnələri veriləcək. Amma Türkiyə almaq istəyir. Təzə və ya təzələşdirilmiş F-16-ları 20 milyard pul verəcək. Və Türkiyə siyasəti üçün bu yaxın dövrün əsas hədəfidir. O pualar, sihalarla biz öz başımızı aldatmayaq. Qlobal güc zəngəsində onlar hələ heç nə deyil. Onlar özlərini aldatdılar o sihalarla. Bəli, amma qlobal güc zəngəsində onlar heç bir şey deyil. Yəni, məsəl üçün, Rusiya ilə əməkdaşlığı zəifləyəcək. Bunu nəzərdə tutur. Gəlirəm ona ki, bəli. Yox, Türkiyə Azərbaycanın anti-qərb layihəsi olmasına dözməz. Türkiyə artıq qərbdədir. Baxarsınız indi. Bax, bütün o Erdoğanla qərb liderlərinin olan mübahisələri filanı yenə də olacaq. Bundan sonra da olacaq. Zahiri. Onlar zahiridir. Hı. Türkiyə artıq qərbləndir. Və Azərbaycan da Türkiyə ilə artıq o qədər, biz indi təbiətən o, doğrudan da qardaşıq, amma bu son illər, bu dövlət səviyyəsində bağlar o qədər bərkişib ki, açığım. Bəlkə də son illərdə... Həm cəmiyyətlər. Bəli, son illərdə bəlkə də Azərbaycanda yeganə pozitiv adına bunu mən deyə bilərəm ki, Azərbaycanla Türkiyə arasında, həm ordular arasında, həm cəmiyyətlər arasında ciddi bir yaxınlaşma baş verib. Görürsünüz, deməli İlham Əliyevin xarici siyasətində uğur da var imiş. Siz etiraf eləmirsiniz. İndi mən onu Erdoğanın uğuru sayıram. Deməli... Qarabağ məsələsinin uğuru deyək. Bəli. Demək,
indi Türkiye'den Azerbaycan'ın ayrılma lüksü yoktu. Baxın, çox çətindir Azerbaycan için bunu eləmək. Və biz danışdıq, baxın, Cənubi Qafqazda güc balansını danışırıq. Gürcistanın cinahı bəllidir, Ermənistanın de facto bəllidir, Azerbaycanın lafı 50-50'ye sayaq bugün üçün, Türkiye var deyə, 2.5, 0.5'e gəldi. Yəni ona görə də Avropa Birliği və ABŞ'ın mövqeyi güclü olacaq burada. Siz fikir vermişsiniz, axır vaxtlar məsələn Blinken deməli Türkiyənin Xarici İşlər Nazirliyinin Qarabağı danışır, regionu danışır. Açıq mesajlar verirlər ki, biz regionda Türkiyə ilə işləyirik. Ona görə də bu İlham Əliyevin narahatçılığının əsası var ki, bu dəfəki qərb 5 il bundan qabaqçı qərb olmayacaq. İndi nəyə nail olmaq istəyir? Ona gəlirəm. Nəyə nail olmaq istəyir? Niyə bilir, bilmirmi bunlar? Bilir. Ola bilsin ki, bir plan da hazırlanır və Rusiya ilə bağlı bütün ümidlər puça çıxan, yəni əməkdaşlıq üçün Rusiyanın dəstəyinin artıq yetərli olmayacağı gün üçün bir planında İlham Əliyev yenidən qərblə indiki gərginliyi aradan qaldıraraq yaxınlaşmaq siyasəti yürütməyə başlayanda o qurumlar və ümumilikdə götürsə kollektiv qərb İlham Əliyevə məncə həvəslə əl uzadacaq. Elə deyil mi? Elə deyil. Burada heç kimin belə bir fikri iddiası yoxdur yani, ki. Məsələ demokrat, yenə də məsələ demokratiya olmayacaq. Yox, birinci hissəsini fikrinizin bəli. Bəli, sağ olun Şahin bəy. Deməli, birinci hissəsi mühakimənin, təhlilin doğrudur ki, əlbəttə ki, məsələn, bütün variantlar əldən çıxandan sonra həm İlham Əliyevin hazır B planı var, mən bilirəm ki, onların B planları nədir? Mərhələli addım addım, maksimum aşağı sürətlə, amma demokratiya keçid eləmək. Mütləq var belə bir planlar. Mütləq var. Hı. Rusiya çökəcəyi təqdirdə o planı təqdim eləyəcəklər. Əslində başlamışdılar ona. Sizin yadınızdan çıxıb bu demokratikləşmə bir nümunəsi kimi Avropa Şurasına təqdim eləmişlər. Heç bizim burada xəbərimiz yox idi. Proporsional seçki keçiririk. Bəli. Demokratikləşmə olacaq. Bunu Avropa Şurasının mərcəsilər də sevincə elan eləmişdilər. Yadınızdadır? Bəli. Çünki o zaman dediyim kimi də təşəbbüs Ukraynada idi. Bu da bunların B planını tez anons elədilər, tələsdilər. Burada da referenduma hazırlıq, proporsional seçki və s. var idi. Sonra dəyişdi. Bəli, bəli, dəyişdi. İndi mən də deyirəm ki, bəli, onlar başa düşürlər ki, Rusiya zəifləyəndə qərbin baskıları artsa, qərb bu şantajdan çəkilməsə, təkcə Avropa Şurası ilə bu iş bitməsə, Avropa Birliyi və ABŞ kimi ağır çəkili oyunçular meydana girsə və onlar israr eləsə demokratiya ilə bağlı, mən bunun hamısını şərt şəkildə danışıram. Çünki hələ onların heç mövqeyi yoxdur ortalıqda açığı, ciddi şəkildə. Onlar mövqeyi qoysalar ortalığa, hökumətin mütləq B planı olacaq və onlar da təbii ki İlham Əliyevə əl uzadacaqlar, deyəcəklər yaxşı bir yerdə islahatlar paketi olsun, biz Azərbaycanın addım addım demokratikləşməsinə kömək eləmək istəyirik. Və imitasiya başlayacaq. Birdən-birə demokratiya yox. Demokratiyanın imitasiyası başlayacaq. Bu 90'larda var idi, 2000'in əvvəllərində var idi. Yani ona görə deyim, uzun illər biz onların hamısını görmüşük. Amma 90'larda, 2000'in əvvəllərində bu ona görə gətirib demokratikləşməyə çıxarmadı ki, dünyanın geopolitikası dəyişdi. Və bunu etiraf eləmək ağır olsa da bir adam dəyişdi, Putin dəyişdi. O 2007-ci ildəki məşhur Münhen çıxışından sonra 2008-də Gürcistan hücumu və s. Rusiyanı elədi anti-qərb. Və bunların hamısı həvəsləndilər. Bütün demokratiya istəməyənlər ki, aha, var bir qüvvə. İndi o güc olmayandan sonra artıq bunların B planı olacaq və müəyyən bir qrafik olacaq da. Biz özümüz də başa düşürük ki, laf indi bizim özümüzə təklif olundu. Bir günün içində, bir gecədə Azərbaycanda demokratikləşmə bir gücün gecənin içində baş verməyəcək ki, müəyyən bir yol xəritəsi olmalıdır. Bu prosesdə biz də iştirak edərik. Yol xəritəsi olsun. Biz baxaq görək, tutaq ki, misal üçün, biz ilə bu barədə danışılsa, biz deyərik, birinci siyasi məhbuslardan başlayaq. Sərbəst toplaşma azadlığından başlayaq. Mən o manipulyasiyanın sözünü düzdür, müxalifətlə şey kimi, kommunikator kimi görmürəm. Yenə əvvəl ki, hələ nəvi bir proses olacaq. Amma siz biz ilə beynəlxalq təşkilatlar danışacaq, moderatorluğu beynəlxalq təşkilatlar eləyəcək də. Bu 90'larda, 2000'lərin əvvəllərində bunlar olub hamısı. Bunların hamısı olub və mən bilirəm də bu vasitə necə olur. Bizim birbaşa hökumətlə, hökumət bizlə o dialoga getməz. Biz də formalına getməri real da gerçək deyil. Açıq, ona görə gözləmirəm ki, oturub bizimlə danışacaqlar ki, siz demokratiya keçidi necə təsəvvür edirsiniz. Amma bizimlə qərb
ölkələrinin səfirləri danışa bilər bunu. Əvvəllər danışırdılar. İndi gündəmdə yoxdur. Tutaq ki, onda bəli, biz də başa düşürük ki, müəyyən bir yol xəritəsi olmalıdır. Və bu yol xəritəsi hökumətə müəyyən bir zaman qazandırır, əlbəttə ki. Amma böyük bir zaman qazandırmayacaq bu dəfə artıq. Baxın, məsələn, indi Venezuela'da ağır neft sanksiyalarından sonra Maduro razılığa gəldi ki, bu ilin payızında seçki keçirdəcəm müxalifətin razılığı ilə beynəlxalq təşkilatların müşahidəsi altında. Demədi ki, mən nə vaxtsa seçki keçirəcəm. Pəncərə orada nə boydadır? Bu ilin axırına qədər. İlin axırına qədər artıq razılıq imza qoyulur. Amma nədən deməli, sonra sanksiyalardan? Bəli, yox, amma fərqi yoxdur da. İndi burada da, burada, məsələn, mən hesab edirəm ki, Maduro'dan və Lukashenko'dan fərqli olaraq sanksiyalardan İlham Əliyev və hökumətin itirəcəyi daha çoxdur. Ona görə də onlar sanksiyasız buna gedərlər. Yetər ki, orada siyasi iradə olsun və Rusiya çöksün. İki dənə şərt lazımdır. Azərbaycanın bu demokratikləşmə məsələsində artıq o təklif olunan yol xəritəsini qəbul etməsi üçün mənim aləmimdə deməli bir neçə mühüm şərt var. Onların hamısı hökumətdən asılı deyil. Bunun biri geopolitik olaraq Rusiyanın zəifləməsi faktorudur. İkincisi qərbin daha güclü qurumlarının prinsipial mövqədə olması faktorudur. Və üçüncü faktor da var. Əziz həmvətənlər, bizdən, cəmiyyətdən də çox şey asılıdır. Biz də biraz diri olmalıyıq. Azərbaycan cəmiyyəti də bu arada deməlidir ki, mən də bu siyasətin subyektiyəm, mən də varam. Yoxsa mənim ancaq taleyimi başqaları həll eləyəcək, mən ümumiyyətlə yoxamsa, o da ləngidən faktor ola bilər. Bu arada fürsət tapıb, biz də toplumu onun etirazını hansısa bir formadasa ortaya qoya bilsək, hə, bu da o prosesi sürətləndirə bilər və o böyük sanksiyalarsız, o aşağı ölü nöqtəyə gedib dəymədən, Maduro'nun vəziyyətinə düşmədən, Lukashenko'nun vəziyyətinə düşmədən də bu proses ola bilər. Burada biz burada bitdi. Sizin sualınız bitmişdi yoxsa mən o bir məsələyə aydınlıq gətirim? Buyurun. Hə. Deməli, bəs bunun hamısını bizim kimi görməsə də, çünki baxır hansı bucaqdan baxırsan da, mən inanıram ki, İlham Əliyevin məlumatları geniş olsa da təhlilləri bizimlə üst-üstə düşmür. Onun təhlilləri bizimlə üst-üstə düşmür və nəticə çıxardığı nəticələr də üst-üstə düşmür. Amma yəqin ki, o da az ehtimal verir ki, az ehtimal da olsa verir ki, demokratik dünya güclü çıxa bilər bu müharibədən. Bu obrazı desək, şərti desək, bu üçüncü dünya savaşından. İndi onun savaşını aparır ki, özünə bu sözü politologlar, deməli, Avropa Birliyi haqqında işlədirlər, strateji muxtariyyət. ABŞ-dan strateji muxtariyyət. İlham Əliyev burada özü üçün strateji muxtariyyət uğrunda mübarizə aparır. O, təqribən, bütün bu mesajlarla onun mesajını verir ki, onsuzsa siz SSR-i dağılanda belə, SSR-nin bütün belə deyək, nəzarətində olan ərazilərin hamısı demokratiya keçmədi ki. Şərqi Avropa keçdi, Monqolistan keçdi, Vietnam qaldı, Kuba qaldı prinsipi etibarilə. İndi də əlbəttə ki... Onlar da alınmadı qaldı da. Bəli. Könüllü olmadı. Axır ki, müxtəlif səbəblərdən. Yəni, bu bir mənalı deyil də, bu bir mənalı deyil. Nəsə bir istisnalar olur. İstisnalar olur. Yaxud, misal üçün, siz elə hamımız barışırsınız da ki, Misirdə hərbi diktatura olsun. Belə bundan əvvəl Obama administrasiyası da barışdı. Deməli, faktiki göz yumdu Mürsünün hakimiyyətinin devrilməsinə. Bəli. İndi bu saatda hamı bilir ki, Sisi bir diktatordur, amma pul verirsiniz. Bu saat deməli, bəli, dəstək verirsiniz. Diktatordur. Hələ mən danışmışam ki, burada körfəz ölkələri nümunəsi var. Bizim nəyimiz əskiydi körfəz ölkələrindən? Puldu bizdə də var, nefti bizdə də var, ailədi bizdə də var, ailə hakimiyyəti. Bu, bununla bağlı. Deməli, bu həmin o strateji. Amma bizim coğrafik. Bəli, bəli. Onun danışığı gedir. Bu saat onun, bax, aydınlaşma prosesi gedir ki, İlham Əliyev o B planı həm də bunu nəzərdə tutur ki, mən əvvəlcə bunları bir möhkəm sıxışdırım ki, mən bəşdirənəcəm. Mənə burada bir avtonomiya tanıyın, buradan keçin Qazaxıstanıza da. Burada mən, bizi Cənubi Qafqazı bütöv elə hamıya ümumi baxmayın. Bizim burada bir avtonomiyamız qalsın. Bunu cəhd edir bugün. Əlbəy. İndi mən düşünürəm ki, yox, birbaşa sizin sualın cavabıdır. Bax, bu saat bunların hamısını bilə-bilə nə eləyir, niyə eləyir? Bax, bunun cavabıdır. Bu, özü üçün strateji muxtariyyət əldə eləmək istəyir ki, mən, siz qalib gələcəksiniz, necə Əfqanistan əməliyyatında nə lazım deləmirdi? Sirkvey daşıyırdı bütün silahları. Bundan belə də eləyərik. Terrorla mübarizə baş üstə. İslam deməli, nə bilim, o fundamentalistlərinlə mübarizə baş üstə. Mən bu işdə lap peşəkaram, tax ki.
maddi harasa yardım eləmək lazımdır, eləyərik də. Hansısa bir ölkəyə tapışırsınız, olan yardımı biz eləyərik, tutaq ki. Başqa geopolitik məsələlərin hamısını eləyərik. Hətta demokratiyanın imitasiyasını da eləyərik. Amma həqiqi demokratiya və hakimiyyətin dəyişməsinə mətləb gəlib çıxmasın, mövzu gəlib çıxmasın, bunu təklif eləyəcək. Hələ o yol xəritəsini qəbul eləməmişdən qabaq, bunun üçün dirənəcək. İndi onun mübarizəsi gedir və indi ona görə mövqeyini gücləndirmək istəyir ki, toplumu bu dərəcədə əzib, zəiflədir ki, bir arqument də özünə əlavə eləsin ki, onsuz da heç alternativ də yoxdur ki. Heç bir vətəndaş cəmiyyəti yox, cəmiyyətin demokratiya hazırlığı yox, qərbin də zəif yeri də axı bu. Bunu da düşün. Buna görə indi bu represiyaların məqsədi, jurnalistlərə bu divan tutulması, həbslərin maksimum pikə gəlib çıxması, bu hamısı ona hazırlıqdır ki, desin ki, ancaq burada biz varıq, biz sizinlə işləməyə hazırıq, amma bizim də qaydaları nəzər alırıq. Amma jurnalistlərin həbsinin biz, ancaq biz varıq fikrinə biraz bacalaya bilmədim, düzdür, məsələn. Toplum zəif qalır.